Bizim 10 regional nümayəndəmiz var, nümayəndəlik halında deyil, hələlik nümayəndələrdirlər və bunlar 10 regional nümayəndələrdən ibarətdir. Bunlar elə yerləşdirilib ki, Respublikanın bütün rayonlarını əhatə eləyə bilirlər. Bundan əlavə bizim nümayəndələrimiz Azərbaycanın hüdudlarından kənarda da var, Almaniyada, Ukraynada və Türkiyədə belə nümayəndələrimiz var və onlar ölkə hüdudlarından kənarda olan azərbaycanlı iş adamlarının da fəaliyyətini əlaqələndirir, onlara da yardımçı olmağa çalışır. Azərbaycandan kənarda olan sahibkarların da Azərbaycanda olan bu yeniliklərdən, Azərbaycandakı imkanlardan istifadə eləməyə ehtiyacları var və biz çalışırıq ki, bu işləri onların vasitəsilə əlaqələndirək.